Mən mikrofonu açmadım, keçir ona vətəndaşlar. Bugün çizlə, ağa. 2021-ci il 12-ci ayın 4-cü günü vətəndaşım. Əndəki mavzu, mündaq vətəndaş, Amerika, Avropa İtibakı yuqır dərcilikdə söhbəti. Hong Kong qatarlıq kişilik hüquq məsələləri diqqət aldırdı. Mavzulu xəbər 12-ci ayın 4-cü günü Cüngoğu Nəzər Torbiti deyilən qılında Abdurruş Avrət. Xəbər, mündaq başlandı. 12-ci ayın 2-ci günü 3-cü günü gücü Amerika Qoşma İştatları Mavun Dövlət İşlək Katibi Andy Sherman. Avropa İttifaqı Təşqi Münasibətlər Ministerliğinin Ministeri Stefano Sanino bilən Washington'da Cüngo məsələsi bu üç ikinci qıtımlıq səhbət ötkəz. Avropa İttifaqı olan Amerika Qoşma İştatları nən indi tinç okyan məsələsi bu üçə. Tünci qıtım ötküzgən söhbəti dəb mu ataldı. Bu qatəmqi söhbət. İki tərəf Cüngo Kompartiyasının kişilik hüquqla dəb səndi qılışlarını muhakimə qıldı. Həm də Tayvan boğuzi vəziyyətdəki ciddi köngül bölüdü qallığını bildirdi. Yığın deyin ki, yani ilan qılınqan birləşmi axbaratı mındaq görüşüldü. İki tərəf Avropa İttifaqı, yani Amerika Qoşma İştatları Cüngunan kişilik hüquqı xilaplı qılış əhvalını muhakimə qıldı. Cümlədən Uyğurlar və Tibetləri Cüngo Kompartiyasından sistemliq bastırqallığı, bastırvatqallığı, dini itiqat qrupplarını bastırvatqallığı, həm də Hong Kongda demokratiya və ərkillik dəxiltəri uçurduvatqallığı muhakimə qılın. İki tərəf Avropa İttifaqı, Amerika Qoşma İştatları kişilik hüquq məsələsi bu üçə Cüngo ilə həmkarlışını xalaydıqallığını bildirdi. Birləşmə axbarat deyəni mündaq görüstüldü. Yəni mündaq tılq elindi. Yalqan xəbəri uçurla bilən demokratik cəmiyyət ki, buzğunçılıq qılış. Doğrusu da Amerika Avropa İttifaqı yardım qılıb atqan Amerika Avropa oturusu uçurdan bəhrimən bulaş. Planı bu iyicə işgiləş. Peyşəmbi günü ötküzülgən Cüngo məsələsi doğrusudaki söhbəti işki tərəf Amerika Avropa Cüngo Kompartiyası Cənubi Dəniz məsələsi. Şərqi Dəniz həm də Tayvan boğuzu bir tərəflimi hərəkət qılışlağı qarda qatdı diqqət qılavat qallığını bildirib Cüngo tərəfinin hərəkətli rayonunun tinçliyi bexətərliyi berib də qaldı. Şundaqla Amerika ilə Avropa İttifaqının bexətərliyi bevasitə təsir göstərdi. Təsvirlidir. Cümə günü Amerika ilə Avropa İttifaqı indi tinç okyan doğrusu tünci qıtım ötküzülgən söhbətdə Tayvan məsələsi yana bir qıtım qızıq teymi qaylandı. İki tərəf bundaq təqdildi. Tayvan boğazının muqamlığı və hazırlıq altı saqlaş Amerika və Avropanın mənfəətiga uyğun. Avropa İttifaqı yaxından bir Cüngo qatdıq pozisiya bildirişki başıldı. Cüngonun bir yol bir belbağ təşəbbüsü bilən qarşılışıb, Avropa İttifaqı ayın 2-ci ayının 1-ci günü yer şari yoli planı ni ilan qıldı və planda 300 milyard euro ajırtıb məbləğ səlib tərəqqi qılıb atqan dövlətlərin əsası quruluşuğa yardım verməkçi oldu. Demək bir şündaq dedik ötkəndə bir yol bir belbağ Cüngonun təşəbbüsü ənlikdi Avropa İttifaq 300 milyard euro ajırtıb tərəqqi qılıb atqan dövlətlər yardım veriş. Bu demək tığma tığ kiliş. Nemi degen tuğ şu vaqtı da Cüngo muşu dərcide sınıp girip atamdı Avropağa, qarp dünyasıqa degen edok. Bugün əndi tuyuqsız 300 milyard euro məsəlisi otdırıqı çıxdı, tərək əqil vatqan dövlətlər yardım qıldı. Bu demək Cüngo'nun yer şari planı deyilə, bir yol bir belbağını tığmatı qarma qarşı aldı otdırıqı çıxış Avropa İttifaq. 2022-ci ilinin 5-dən başlap, Texəmə güzəl, dünya quruş planını yol qoydu Avropa İttifaq. Həm də kəmbəqəl dövlətlərinin əsası quruluşuğa yardım qıldı.
Hürmetle Avrupa İttifakı. Tehemi güzel dünya kuruş. Şu dünyada Asya kıtası var. Asya kıtası da. Uygaristan degen bir vatan var. Bu vatan da Uygar milleti yaşaydı. Bu vatan hem Uygar milletin hem vatanıdır. Ötkende eytok Washington da çoğun tipli kırgınçılık muzi ilan kılgan sallık ve statike malumatı 1 milyon da 3 milyon koşu Uygar nezer bent ki elinde ve nezer bent asıl yeti vatı du dedi. Hürmetlik Avrupa İttifak Parlament. Güzel dünya kuruş için bu apet karakterlik ya ki bir millet ne? Etnik yoktuş karakterlik bu apet. Güzel dünyaya tesir görürsem de görürsetmem de. Ya ki güzel dünyanın yüzündeki dağ bulup kalamdı bulmamdı. Hürmetli Avrupa İttifak Parlament azaları. Hem bu katım Washington'da ötküzülüyen Amerika cüngü. Avrupa, oy keçirin lan Amerika Avrupa İttifakı. Söhbeti cüngü meselesidiki. Cüngü meselesi doğrusudaki söhbetini karşılamaz Avrupa İttifakı.